Mən Əliyeva Sona, Ucar rayon Mərkəzi Kitabxanasının Bağman kənd 15 saylı kitabxananın daimi oxucusuyam. Onlayn tədbirlərdə iştirak edirəm. Bugün 28 may Respublika günüdür. Respublika günü 1918-ci ildə Müsəlman şərqində ilk dünyəvi demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin yarandığı gündür. 1990-cı ildən Respublika günü dövlət bayramı kimi qeyd edilir. Xalqımızın şanlı tarixinə daxil olan 28 may 1918-ci il Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması gündür. Bugün bu tarixdən 103 il keçir. Hər il Azərbaycan xalqı bu günü böyük sevinç hissi ilə əlamətdar hadisə kimi qeyd edir. Çünki şərqdə ilk demokratik dövlət quruluşunu yaratmış Azərbaycan Xalq Cümhuriyyəti istiqlaliyyətimizi elan edərək xalqımızın müstəqillik əzmini nümayiş etdirmişdir. Bu tarixi xalqımızın milli oyanış və dirçəliş günü kimi də adlandırmaq olar. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan!